Yer hara gələr? Yer qəbristanlığa. Elvin nətərsən? Ölkəmizdə min illik tarixi var Şəbəkə sənə. Hər kəs salam dostlar, yeni vlogumuz gəlir və həmişə kimi sizin dəstəyinizi gözləyəcəm. Like qoy, fərəy yazmağı unutmayın, çünki bütün fikirləriniz mənim üçün önəmlidir. Və mənim Instagram səhifəmi izləməyi unutmayın, maraqlı videolar və storiesler sizi orada gözləyir. Taksi çağırmışı bilmir ki, nə maşın gələcək. Gəncədən Qədəbəyə getmək üçün. Maşını soruşmayalım. Nə maşın deyirsiniz gələcək? Məncə 07. 07. 06. 06. Allah köşkün adından. Kalina. Burada Kalina. Dən, dən. 06, 07. 010. Şö, getdik. Köhnə Azərbaycan tradisiyasından, Qaudaç bundan götməliyik biz. Şö, ucu, mən də öyrəşdim, getdik. Uzun yolumuz var, 2 saat yol. Geyilək. Heç kim udmadı. 015. Amma mən hamdan yaxın idi. Sən niyə qabaqlı qoyma qoyma? Gəncəliyəm onu. Maşımızı abzor eləyim. Sağ olun. Allah ağlı versin. Bas aynə. Kimirəm sigar sigar etəndəki dərdlərə dərmandı gəncə Qazbeki. Let me know when I see him. Özün kimi vüqarlıdır uca dağları, üstünə bir yaraşıqdır yaşıl dağları. Bizimlə bir başlamışdır gözə çağları. Yurdum yuvam məskən sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Millət var amma. Millət yoxdur, maşın var. Həqiqət cəmaət yoxdur, maşınlar doludur amma. Əmrah Cəfərov. Maşallah, yekələmişsən sən. Bu da yurt adı da bu. Hal-hazırda yəni bu yurtdan istifadə edənlər var. Ötək Mongoliya yox, məsəl üçün İrandakı şah sevənlər. Aa, təmsilən gəlibsən. Yaxşıdır. Burada qalırlar. Orqanizatorlar burada qalır. Tuş orqanizator. Ha. Üzr də göstərim. Açılırsan. Hey ya. Elvin nətərsən? Mən ağıllıdır. Ay vilayət. Ceyhunda harda da vilayət? Ceyhun, sən bura niyə bağlayıb? Çempion olamadın yenə. Çın! Ha, nətər mindi, sürə bilsən. Çamı, mən Kalina ilə sən bununla. Dirəşsən mənlə. Ay, salam mələk. Aleyka salam. Nətərs? Sizi mən səfərəmsə YouTube-də görmüşəm, şəbəkə haqqında danışıram. Olur, hərdən kanalım var, YouTube-da filmlər zaten. Çox güzel. Biz də elə Rəziyyə ilə gəlmişik, orada Azərbaycanı təmsil edirik. Çox güzel. Biraz informasiya verə bilərsiniz, zəhmət. Əlbəttə. Ölkəmizdə min illik tarixi var Şəbəkə sənədinin, bax qədimlərə gedir. Özəlliyi ondadır ki, yapışqan, smardan istifadə edilmədən quraşdırılır. Əvvəl kağız üzərində eskiz işlənir, sonra eskizə görə taxta hissələr hazırlanır. Hər bir hissəni hazırlamaq üçün 8, bəzən 12 dəfə əməliyyat gedir, bir hissəsi hazır olur. Hissə nəzərdə tutulandan 0,1 mm böyük-kiçik olsa bu yığım alınmır. Yəni bu hissələrdir belə.
Mən quraşdırıram, siz çəkin orada, istəsəz, necəsəz. Bir kvadrat metr şəbəkədə təxminən 5000 və ya 15000 detallısı olur. Ən sadəsində 5000, ən mürəkkəbində 15000 hissə olur. Belə quraşdırılanlar. Şəbəkənin ən incəsi, ən zərifi Şəkixan zarağındadır. Düzdür, Respublikanın bütün bölgələrində geniş yayılıb. Gəncədə Şah Abbas məscidi, Bərdədə İmamzadə ən incəsi Şəkixan sarayındadır. Dünyanın heç bir yerində Şəkixan sarayında olan incə şəbəkə kimi şəbəkə yoxdur. Həmən şəbəkənin 1 kvadrat metrindən 15000 detal hissə gedir. Hissələr maqqaşla qoyulur. O qədər zərifdir ki, barmaqla. İncə. Çox sağ olun. Çox sağ olun. Büyüyün, sağ olun. $500 şəbəkə. Bu çox həqiqətən çox gözəldir. Həm də ki, belə deyim, o Xan sarayında da olmuşuq. Şah Abbasla özümüz Gəncə, mən özüm Gəncəliyəm. Qardaş Ağcabəddəndir, uşaqlar Masaldan. Mən yəni həm atmosferanı o yaradır, şəbəkə yaradır gün işığından olan. Bəli. Çox sağ olun da. Çox sağ olun. Xoş olduq, görüşürüz. Bəh, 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 salam qardaş. Salam qardaş. Tar neçə olur qardaş? 150. 150. Deyər bir dəfə yanağa gedirdi. Deyər bir adam polisə zəng eləyir, deyir gəl bura, burada bir sürü ölü var. Deyər hara gələk? Deyər qabristanlığa. Qurdum yuva məskənim sən Azərbaycanı. Anam doğma vətənim sən Azərbaycanı. Bu nəhrədir. Nəhrənin içində sütü doldururlar, içində bazı taxta olur. Nə doldururlar? Süt. Süt. Nəhrənin elə yoxdur, nə yavaş yavaş, elə bunu uşaq yeyirlər. Yox, bu da deyəcəklərini yeyirlər. Bu möhkəm yeyirlər, sütün içindəki həmən yağ, həmən taxtaya yapışır, sonra o taxtadan sıyırırlar, olur nəhrə yağı. Təmiz ən gözəl yağ. Ay, Fərfi, qatışdan mənə çəkdə qalırlar. Ayır, bir qalır çəkdə. Gəl, gəl. Anam, başıma daş düşsün. Rusiyada olsaydı, həm o içində durmuşdu, 5 saat olur. Cəmaatı yola vermək lazım, alınacaq, iş yoxdur. Bir dənə kəsə. Bax, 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 bax. Bu həyatda dost çörək yemək hər adama qismət olmur. 3 dənəsi nəyə edir? Bəqə Moskvadan gəlmiş ki. İsti görədən daldın, nə oladı? Bunu peynirlə bir də. Liderlərin maşınına bax. Mən bununla gəlmişəm. Asif qardaşımız da bizi sağ olsun qarşıladı burada. Penzada yaşayır, Penzadan bizi promoyu izləyir. Festival nədir? Deyir, festival budur. Sən bir dəmək. Gəl, qıraq. Nəyə qıraq? Bu bir sən nədir? Gəlsək qarxandalı. Baba, çaya bax. Uy da, bu bir siz nədir? Bax, bax, bax. Mən həqiqətən çox sevinirəm ki, bu dəqiqə biz Azərbaycanda. Doğma torpaq. Bax, bu külək var, bu külək. Bu külək başqa heç yerdə əsmir. Bu mən özüm üçün deyirəm. Başa düşürsən? Buralar bizim dardayıq. Azərbaycanda! Biz indi nə içirik? Çay. Nə çay? Bu dağ çayıdır. Biz də bunu nə tər içməliyik? Padul. Maknul, zakinul, zapil şubbultu ilə nəzdə. Ay, haray! Burunların göy nəzərdə qatar qatardı. Yurdum yuva məskərim sən Azərbaycanı. Знаешь, иногда вот когда ты в Москве, да, когда ты скучаешь, иногда знаешь, как хочется вот просто очутиться здесь, знаешь, что сделать? Снимай. Вот так, да? Да, вот так. Аллах ахлы берсин, лечите. Максат Гошма, бастан. Еще, короче, вот там, видишь, вот этот склон, видишь, вот такой склон? Не дай бог, мен тарифа качарсан.
Не дай бог. Пахлава шоу. Шоу, шоу, шоу. Пахлава шоу, шоу, шоу. Пошел в жопу. Сам пошел. Bəlkə də xoşbəxtlik xəbərimiz yox. Aradan nə qədər il keçib görə, tanıya bilmədim, məni bağışla. Mən elə bilirdim, sənsiz ölərəm, mən sənsiz ölmədim, məni bağışla. Arzumu verdim, diləyimi verdim, bir qızı sevdim, ürəyimi verdim. Qədrimi bilmədi. Qədrimi bilmədi. Nastayəşi paxlavaşka bax belə olur, Asif kimi. Sağ ol, aynı. Sağ olsun. Sağ ol, sağ ol. Olsun, hər yerdə. Hörmətli olasan, mən zar. Zərfatsız, çox sağ olsun. Qardaş izləyir, gəldi bizi tapdı festivalda və əl çəkməli qonaq gətirdi. Çay da süzdü, indi də aparır. Gəncən ən dadlı, laxmacunu ziyə qədər. Frankidi deyim, tərzim. Rap deyil qeyim tərzi, mənə 50 shades of greyin tərzi. Gecələr verir mənə party, hərzi niqa Maybach, S-Class. Yanımda dostlarım gangstas, GBL, Tom Sass, Rick Ross. Sevirəm Domino's Big Size. Tərzimə yaraşır, oh. Mənə lazım ağ ya da qaraşım, girl, ey, ey. Dostum necədir flow, məncə alınacaq bir track, bro. Ayaqda yizilər, mənə zəng etmə, I am busy man. Bütün biçilər qabağıma düzülər, qıraram onları mən uzlə, ratatat. Qolumda patek, patek, uçuram sanki rocket, rocket, ey. Baş qoşma, fuck it, fuck it, baş qoşma, fuck it, fuck it, fuck it. Bəncən ən maraqlı kafelərindən və ən dadlı yeməyi olan bir kafelərdən biri Zega kafesidir. Hər kəsə məsləhət görürəm. Sən toprağından o, bir əsləyəm, baxarıq olamazsan sonra. Mən sənəzə reisli dalaq. Ramaşka yiyək. Qaqa, ramaşka içirik. Kino çəksən, dirijorluq eləmə. Rejissor və kino çəksən, amma haradasan yıllıqda, dirijorluq eləmə. Belə gedirik, məsələn yolda gedirik belə. Ay, kamera, ay, ay, ay. Falan WhatsAppım, WhatsAppım var. Deyirəm, deyirəm, WhatsAppımı verdilər. WhatsApp verib bir dəqiqə çəkməli, WhatsAppda 50 dənə video gəlir. Deyindirdik, mənasız video var. Videonu açmışam. Düzünüyorum Rajdin, şararıdır. Ofisi video girəm, qaqaş ayağına fişək bağlayıb, breakdance oynuyor. Mahnıda, ay balam, gül balam, hər şey yaxşı olar, odur. Nəmə gic videolardır, nəmə oğlan qıza patxı deyir, qız oğlan başa kubik atır. 50 dənə video girdim, baxdım, dolu gülmək tutubdu, özümüz oradan saxlanacaqlar, belə baxır. Çox tema kişidir, bax. Sigaret çəkir, sigaret, Winston XS çəkir, nəzik. Bir belə daha, Winston nəzik, XS çəkir, arasını çəkir, bilmir. Sigaret götürür. Margat vurur, şeyə çıxır, abona çıxır. Sigareti götürür, ağzına bunu qoy qurağa. Ürəyində nəsə qalıyor, kürdəmirə kimi sigaret görmür, çıxar. Aynan da bax, bizə belə açıb. Tutuyor, tutuyor. Ardasan. Canla. Rəngi, kino çəkmə, dirijoru verəmə. Alo. Biraz bəxt danış, qadın səs gəlir. Bəxt danış. Sən niyə şalvarı başından giyinsən? Yəni, ki, şalvarı başından giyinsən. Nə dağılır sonra? Çöyə, demək istəyir ki, sən arvatsan, şalvarı başından giyinsən. Çöyə, şalvarı başından giyinirlər ümumiyyətcə. Yəni, o demək istədiyi odur ki, söhbətdən tutdum ki, yəni, sən arvatsan, nəmə aşıqqasən, şalvarı başından giyinsən. Bərk daş, qadın səs gəlir. Heyr, pis yaşqa, skorsun bu öründə. Çəkdim ərə. Həmin bir dənə magnetofon qurmaq var biz. Skorsun yolda gedirik, darıxırıq. Deyir, tıncıqdı da, dedim, bu niyə belə magnetofon qurmaq, nə? Dedin, əhləsən, magnetofon qurur. Nəsə tez-tez bir iki-üç dənə baxdı ki, mahnılar tez dəyişdi. Bir də görürüm, ağlayım, ağlayım, qurursam, bir iki kişidir. Salam ki, bu vlogu xərqdə izlədiniz və inanıram ki, layk qov, rəy yazmağı unutmadınız. İyi, друзья, не забывайте подписываться на мой телеграм-канал Мечта Двигатель Прогресса.